44 gün ərzində müharibəyə getdim. Vuruşdum. Qaçmadım ki. Daha gəlmədim ki. Kanalımıza müraciət edən Xudiyev Royal deyir ki, 44 günlük vətən müharibəsində könüllü olaraq döyüşlərə yollandığını və torpaqlar uğrunda döyüşdüyünü, lakin adına yazılan medallar siyahısından adının çıxarıldığını deyir. Şikayətçi Müdafiə Nazirindən və ölkə başçısından ona kömək olunmasını xahiş edir. Daha ətraflı şikayətçinin elə öz dilindən eşidək. Mən sizdən xahiş edirəm ki, mən yuxarılara səslənirəm ki, 44 gün səfərbərliklə könüllü adımı vakumətə yazdırdım, getdim müharibəyə. 44 gün ərzində müharibəyə getdim. Vuruşdum. Qaçmadım ki, daha gəlmədim ki, qabağı getdim Azərbaycan əsgəri olduğu kimi. İlham Əliyev canabranına əmri olduğu üçün səfərbərli verdi, biz də qoşuduq, orduya çıxdıq, yetdi könüldə, canla başına. Düzdür, torpağımızdır, almalıq ermənilərdə. Düzdür, borcumuzu yerinə yetirdi. İndi mən başa düşmürəm, sizdən xahiş edirəm, həm də tələb edirəm. Mən başa düşmürəm. Mənim adıma 3 dənə medal yazdırıb, onun siyahıdə, adım yoxdur siyahıdə. Adım siyahıdə yoxdur. O, mən başa düşmürəm. Mən adım siyahıya nöş düşmür. 44 gün ərzində canla başına qabağcan getdi, döyüşdü. Qaçmadım ki, silahı atıb qaçmadım ki, dərə. Qabağcan getdim, düzdür. Yanımda öyrən doğdu, şəhid doğdu. Səngərdən çıxartdıq da bizim borcumuz idi səngərdən çıxartmaq, yaraları daşımaq. Düzdür, hamı anası bası evdə gözləyirdi ki, oğlum sağ-salamat qalsın, gəlsin. Düzdür, qaçmadım ki, darad. Mən indi Zakir Həsənova, İlham Əliyevə səsləndim ki, mən adım meydanda nöş çıxır. Mən adımı yazıblar Qubatlıda meydada, Qubatlı ərazisində meydada adımı yazıblar. Mən adım yoxdur siyahıdə. Mən indi sizə xahiş edirəm, tələb edirəm ki, mən adımı kim çıxardım meydadan?